Salam. Bugündən yeni bir layihəyə başlayırıq. Bu layihədə eramızdan təqribən 10 min il əvvəldən Çatal öyükdən, Göbəkli təpədən indiki dövrümüzə qədər olmuş miflərin, dinlərin, fəlsəfənin, elmin, sənətin cəmiyyətə, politologiya təsirindən danışacaq. Məsələ nədir? Bizim indi cəmiyyətdə bunlar biraz düzgün olmayan, rasional olmayan şeylər kimi qəbul olunur. Ağılla, yəni nə təsir eləyə bilər dinlər və yaxud mifologiyanın politologiya nə təsir ola bilər? Min illərdir, təqribən 2000 il, 3000 ildir bir bakirədən doğulma bir insan dünya siyasətini demək olar mərkəzində durub. 3000 ildir dediyim, 2000 ildir xristianlığın içində, 1000 ildir də başqa miflərin içində və amma bu insanın tarixi əslində daha qədimə. Təqribən 10000 ilə dayanır. 10000 il, yəni Çatal öyükdən başlayır əslində bu insanın. Bu insanın nə idi simvolu öküzdür. Və bu başqa-başqa adlarda. Məsələn, Şumerlərdə Temmuz, Marduk, Misir miflərində Horus kimi, Yunan miflərində Adonis və bizim təkallahlı dinlərdə səmavi dinlər, İbrahim dinləridir. İbrahim dinlərində İsa kimi adlandırılan bakirədən doğulma biridir. İndi mən nəzərdə tuturam ki, bizim cəmiyyətdə biz indi təkcə mifologiyadan deyil, həmin dövrlərin sənətindən, dinin memarlığa, sənətə təsirindən də danışacağam. Çox güman musiqidən, musiqinin yaranmasından, miflərin musiqidə rolundan, Bakirə Himenanın necə Bakirə Himen adından himnin yaranmasından və məsələn bu ilk memarlıq abidələrinin qəbir üstü abidələri olmasından, şəhərləşməyədə dinin böyük rolundan, mifologiyanın böyük rolundan, ilk şəhərləşmə bilirsiniz ki, qəbristanlıqlar olub. Yəni bunlardan, bizim cəmiyyətdəki bu frankləşmə, frankofil və frankofonların yaranma səbəbindən, bu helenləşmədən, yəni İslamın helenləşməsindən, helenləşməyə qarşı mübarizədən, illər ərzində qoyduğumuz izlərin üzərinə çıxa bilməməkdən, izimizi silib yenidən iz qoymaq istəyindən və manqurt cəmiyyətdən danışacaq. Bilirsiniz mi? Bizim cəmiyyət ağıllı insanlardan daha çox, məsələn, bizim ağıllı dediyimiz insanlar ağıllıdan daha çox farmazon insanlardır. Yəni, özünü ağıllı göstərmək istəyən, cəmiyyət üçün nəsə elədiyini göstərib, cəmiyyət üçün heç nə eləməyən insanlardır. Və buna görə biz bu dinin, bu mifologiyanın təsirindən danışdıqca, bu sənətin təsirindən danışdıqca biz bu farmazonluqları da ortaya çıxardacaq. Və məsələ nədir? Mən onu deyim ki, 20-ci əsr, 20-ci əsr elm adamlarının əsri oldu. Əsasən də fiziklərin əsri oldu. İndi 21-ci əsri biologların əsri deyirik. Mən indi Azərbaycanda bir cərəyan gedir. Yəni bu cərəyan, məsələn, biz əgər dini tənqid eləsək, din üzərində işlər aparsaq, məsələn, əgər dindar olmasaydı cəmiyyət, Azərbaycan çox inkişaf eləyərdi kimi belə miflər uydururlar və bunların heç biri doğru deyil, həqiqətə uyğun deyil və mən onu deyim ki, bu fikirlər əslində
Azərbaycanın, tək Azərbaycanın da deyil, böyük şərqin inkişafının qarşısını aldı. Yəni biz əslində burada inkişafdan da danışacağıq. Bismarckın Almaniyanı inkişaf elətdirməsi. Məsələn, bizdə deyirlər ki, Hitler Almaniyanı inkişaf elətdirdi, ya nasizmin ateizmi Almaniyanı inkişaf elətdirdi. Yox, Hitler Almaniyanı ələ keçirdəndə ta Almaniya dünyanın ən güclü ikinci, üçüncü iqtisadiyyatı arasındaydı. Səbəb Humboldt Universitetinin yaradılması və Bismarckın, Ottoman Bismarckın böyük siyasətləri idi. Hitler sadəcə eləyəcəyi tək şey Napoleonun Almaniyadan uğurladığı Zəfər Tağının üzərindəki heykəli geri qaytardı Fransadan. Yəni bu çox böyük, əslində bu da böyük bir uğurdur ki, yəni 20-ci əsrdə sən paytaxtı ələ keçirsən və öz abidəni geri qaytarırsan. Və biz Yaponiyanın, məsələn, ən çox danışılan Yaponiyanın inkişafının səbəbini danışacaq. Məsələn, bizdə iki böyük görüş var. Yaponlar həm öz adətlərini qoruyur, inkişaf eləyirlər. Bu necə olur? Bu tam olaraq da belə deyil. Məsələn, Yaponiyanın müəyyən bir dövrü var ki, orada adətlərin keçirilməsinə böyük qadağalar qoyulub. Və mən onu deyə bilərəm ki, böyük qadağalar qoyulub və Yapon milləti buna qarşı çıxıblar. Sonradan bu yumuşatma hərəkatları olub. Əslində bu yumuşatma kapitalizmin əsas hərəkatıdır. Çünki yumuşaq kapitalizm odur ki, hər insana istədiyi şeyi sata bilmək. Bu kapitalizmin istəyidir. Funksiyasıdır. Yəni kapitalizm əsas bunun üzərində dayanır ki, hamıya nəsə satmaq. Və yumşaq olmayan bir cəmiyyətdə heç nə satmaq olmaz. Yəni bir ateist cəmiyyətdə kapitalizm inkişaf edə bilməz. Bunu dəfələrlə demişəm, ta sürümüş söhbət olur. Yəni biz burada həm də ondan danışacağıq ki, ateizm, yəni kapitalizm öz dinini seçib, kapitalizm dinində o türklərin bir sözü var, müsəlman məhləsində salyangoz satılmaz. Kapitalist dövründə də nə ateist olmaq olar, nə dindar olmaq olar, yalnız panteist və spiritualist ola bilərik. Şərq, əslində biz bu şərqin mühafizəkarlığını çox qınayırıq. Amma mən fikirləşirəm ki, şərqin mühafizəkarlığı qalmayıb. Məsələn, bizim cəmiyyətin qınadığı bir qonşu dövlət mühafizəkarlığı var və mən deyə bilərəm ki, həmin qonşu dövlət öz ekolunu, yəni öz filmini, öz ədəbiyyatını, öz düşüncəsini, siyasətini, iqtisadiyyatını yarada bildi. Düzdür, İran bütün dünya tərəfindən embargoya məruz qalsa da özünü inkişaf elətdirməyi bacardı və bunun səbəbi yenə mühafizəkarlıq idi və şərqin üzərində qurulmuş bir siyasət idi. Şərqin üzərində qurulmuş bir yaradıcılıq, sənət idi. Biz isə, yəni bizdə bu şərq üzərində ta heç nə qurulmaz kimi bir fikir var da, şərq yox, qərb olsun. Məsələn, yenə deyirəm, biz sörn yarada bilmərik. Və biz heç bir, biz qərbləşdik, 20-ci əsrin birinci yarısında qərbləşdik, universitetlər yaradıldı və bu universitetlərin heç biri bir Harvard, bir Oxford, bir Stanford ola bilmədi. Bunun səbəbi, bu bizim öz kökümüzün üzərində qurulmadı bunlar. Biz mədrəsəni inkişaf elətdirməliyik deyə, elətdirməliydik. Elətdirməliyik, ta gecdir, ta qutardı, ta olmaz. Amma elətdirməliydik, o zaman elətdirməliydik ki, biz o mədrəsədə onu genişləndirməliydik. Mədrəsələr ərəb dili təhsil verirdi, biz elə eləməliydik ki, həmin mədrəsələrdə fransız dili, alman dili, ingilis dili təhsili verilsin və
çox maraqlı da fransız mədrəsəsi sayılır. Və yenidən fransız məktəbləri də açıla bilərdi, o rus məktəbləri də açıla bilərdi. Amma bu rus məktəbləri, fransız məktəbləri şərq və qərbin belə qarışıq xəşilindən çıxmamalı idi da əslində. Bu fransız məktəbləri, məsələn, Fransanın özü gəlib açmalı idi burada o məktəblərin bir filialını, İngiltərənin özü açmalı idi. Yəni daha düzgün eləməliydik biz bu dəyişiklikləri, alınmadı. Biz bacarmadıq da, bir sözlə bunu bacarmadıq. Bacarsaydıq bəlkə də tamam fərqli olardı. İndi tamam yeni və savadlı nəsil çıxarda bilərdik. Və gecdi. Düşünürəm ki, məsələn, bizdə indi bir hərəkat var da, insanlar oxuyacaqlar, nə bilim, xaricdən alim gələcək, uşaqlar gedib xaricdə oxuyub gələcəklər və nəsə dəyişə bilərlər bu cəmiyyətdə. Yox, dəyişmək olmaz. Nəyə görə dəyişmək olmaz? Çünki, məsələn, bir cəmiyyəti dəyişmək üçün heç olmasa lazım olan professor sayı 1000-dir. 1000 olmasın, 100 olsun. Ya 1000-dir. 1000 professor, 1000 professor, 1000 bu düşüncəli professoru yaratmaq üçün nə lazımdır, mən sizə deyim. Əvvəlcə bizim, yəni əgər indidən başlayırıqsa bu mövzuya, əvvəlcə bizim cəmiyyət, bizim insanlar, indiki gənclik getməlidir xaricə, xaricdə oxumalıdır. Onlar gəlməlidir geri Azərbaycana. Azərbaycana gələndən sonra yeni nəsil yetişdirməlidir. Həmin nəsil getməlidir, xaricdə də təhsil almalıdır, başqa-başqa yerlərdə yeni bir nəsil ekol yaranmalıdır və onların yetişdirdiyi nəsil, bax, o nəsil nəsə inkişaf elətdirə bilər, bizi məsələn Amerika səviyyəsinə çatdıra bilər elmdə. Amma bunun üçün həm 60 ilə yaxın vaxt lazımdır, həm də bu mürəkkəb məsələdir, sizin başa düşdüyünüz kimi deyil. Çünki, məsələn, indi 1000 nəfəri göndərsən xaricə, o 1000 nəfərdən geri neçəsi qayıdacaq? Neçəsi qayıdar 1000 nəfərdən? 1000 nəfərdən 200-ü qayıtmaz. Yaxşı, bu 200 nəfər gəldi, uşaq yetişdirdi. O 200 nə qədər adamı göndərdik xaricə, bu səfər neçəsi qayıdacaq? Onlar da qayıtmayacaq çox güman cəmiyyətə və yaxud inkişafa. Yəni, bu bizim cəmiyyətə niyə qayıtmayacaq? Mən orada inkişaf zat dedim, çox düzgün olmayan sözlər işlətdim. Elə beynim, fikrim qarışdı ona görə. Nə deyəcəkdim? Yəni, niyə qayıtmayacaqlar bunlar? Bunların qayıtmama səbəbi odur ki, tutaq, məsələn, biz ən böyükdən götürürük, ən böyükdən götürməyək. Harvard Universitetinin professoru illik $400,000 maaş alır. Biz indi elə belə adi universitetin professorunu götürək. $250,000 maaş alır. $250,000 maaşın bizim pulla az qalı eləyir. $400,000. 400 min manat. İndi düzdür, qohum var, yaradıcılıq var, nə bilim, doğulduğun yer var, sevgi var, o var, bu var. Amma 400 min manat da onları əvəz eləyəcək qədər pul da. Yəni, 400 min manat o qədər az pul deyil. Yəni, 400 min manat bir professora versən, o professorun bura gəlmə şansı nə qədərdir? Mən 200 dedim, 1000 nəfər göndərdiyimiz tələbədən. 1000 nəfərdən heç 20 nəfər də olmaya bilər. O 400 manata 980 nəfərin rahat-rahat aldana bilər. İndi ikinci bunu xaricdən müəllim gətirməklə eləmək olar. Olar, əlbəttə xaricdən müəllim gətirmək olar. 1000 müəllim gətirərsiniz. 1000 müəllimin hələsi 400 min maaş alır. Yox, dollar maaş alır Harvard'da. İndi bunlara da siz gərək $600,000 maaş verəsiniz ki, o dura öz yerini, yurdunu, ata gələ bura. $600,000 maaş verdiniz bura. Hələ gəlməz ya 600 minə. Çünki biz 2000 alan müəllim 400 minə gedir Amerikada qalıb qalmama şansı varsa, adı nədir, 400 min alanın burada gətirib saxlamaq üçün heç olmasa bir 1 milyon dollar pul lazımdır, o da 1 milyon 700 min manata gəlir. İndi 1000 müəllimin də gəldi çıxdı sizə bir tam onda 7 milyarda illik xərci nə idi, maaşı bir tam onda 7 milyarda gəlib çıxır. İndi bu müəllimlərin yaşayacaq yeri var, oteli var, bu müəllimlərin burada qalmaq nə idi, institut laboratoriyası lazımdır, bu müəllimləri götürəcək institut lazımdır. Bunların hamısı da ən azı, məsələn, bu müəllim bir il qalmayacaq ki, bir tam onda 7 milyardla bitsin bu iş. Bu müəllim qalacaq 10 il.
10 il qalmalı. 10 il yəni saxlaya bilməzsiniz, dəyişərsiniz müəllimi. Çünki bir heç bir müəllim gəlib qalmaz burada. Ha gördünüzmü? Bir müəllim qalmadsa o müəllimin ekolu yaranmadı. Bir müəllimin məsələn o müəllimin tələbələri yaranmadı. O müəllim heç olmasa 4 il qalmalıdır ki, nəsə bir şey olsun. Ha 1 ildən artıq qalmaz heç kim öz yerini atıb 1 ildən artıq qalmayacaq. Və mən nəzərdə tuturam ki, bunu eləmək çox çətindir və yəni bu 100 milyardlarla pul lazımdır. 100 milyardlarla, ha 100 milyard lazım deyil, 100 milyardlarla pul lazımdır ki, elə bir intelligent cəmiyyət yaradasınız. Amma nəsə şərqə qayıtmaq olar və mən fikirləşirəm ki, Azərbaycan insanına elmdən çox din lazımdır, mulla lazımdır. Çünki otura halını ağlayır bu elmi. Yəni, bizim cəmiyyət ta düzəldə bilməz bunu. Amma öz problemlərinə müdrik yanaşa bilər. Yəni, bu mövzularda danışacaq, çalışdığımız qədər bu mövzularda danışacaq.